Mən Elçin Mahmudoğlu bu şeirimi Qızılhacılı Göyş Abi Productiona təqdim edirəm. Goranboy şəhərinin mərd oğlusan, Şahməmmədli kəndində anadan olmusan, mərd yaşayıb mərd doğulmusan, vətənpərvər oğulsan Göyş abi. Dosta qardaşa dayaq durmusan, öz adından ucalmısan, yaxşılıqla yadda qalmısan, vətənpərvər oğulsan Göyş abi. Qoymamısan mərdi namərdə baş əyə, diqqət eləmisən sən hər şeyə, vətənin dar günündə getdin köməyə, vətənpərvər oğulsan Göyş abi. Vardı hər yanında sənin hörmətin, mərd oğulsan var cəsarətin, sözündə hər zaman olub hikmətin, vətənpərvər oğulsan Göyş abi. Dolanın başına Qarabağımda düşmən at oyna